Salam cənab treyderlər və investorlar. İnformasiya və analitik xidmət sizinlədir Sistem Guru Markets. Şirkət üçün ümumi məlumatlarla başlayırıq. Lazım gələrsə videonu dayandıra bilərsiniz. Təşkilatın hər bir parametrini diqqətlə öyrənməyi təklif edirik. İndi biz şirkətin əsas fundamental göstəricilərini təhlil edəcəyik. ABVAX, ticker, AB və HAY. Bu icmal 18 aprel 2025-ci il tarixinə olan məlumatlardan istifadə etməklə yaradılmışdır. Təsnifatına görə Guru Markets şirkət ABVAX ADR alt kateqoriyaya aiddir. Parma Immune müqayisədə 41 təşkilat iştirak edir. Bu çox təmsilçidir. Bu videonun sonunda sifarişlər cədvəlini görəcəyik. Sözü gedən şirkət üçün ümumi nəticə belədir. 10 baldan -8. Alt kateqoriya üzrə orta nəticə 3,6 baldır. Geniş baxsanız, bütövlükdə ABŞ fond bazarında. Görəcəyik ki, ümumilikdə bazar üzrə orta xal 1,8 baldır. Üçün -8 xal qarşılığında ABVAX ADR. Şirkətin səhmlərinin qiymətinin dinamikasının müqayisəsi ABVAX ADR və alt kateqoriyalı paylaşımlar. 12 aydır stokda olduğunu görə bilərik. ABVAX ADR -56,7% dəyişmə göstərdi. 43,4% alt kateqoriyada qiymət dəyişikliklərinin əleyhinədir. Bu mütləq heç nə göstərmir, amma bu faktı nəzərə almalısınız. Şirkətin bazar kapitallaşması ABVAX 0,41 milyard dollardır. Və alt kateqoriyanın bazar kapitallaşması 50 milyard dollardır. ABVAX ADR 0,816% paya malikdir. Bu, alt kateqoriyadakı kiçik şirkətlərdən biridir. Şirkətin balans kapitallaşması 0,4 milyard dollar həcmində qiymətləndirilir. Alt kateqoriyanın balans kapitallaşması 11 milyard dollardır. ABVAX ADR %0,33 pay təşkil edir. Birjanın işğal edilmiş səhmlərini və balans kapitallaşmasını müqayisə edərək aşağıdakıları görürük. Paylaş ABVAX alt kateqoriyada bazar kapitallaşması qiymətləndirilərkən 0,816% təşkil edir. Balansın kapitallaşması 0,33% təşkil edir. Bu da bazar kapitallaşma payından 60% azdır. Şirkətin bazar payının və alt kateqoriyanın balans kapitallaşmasının qiymətləndirilməsi pis, -1 bal. Tədqiq olunan şirkətin 0,9 milyard dollar borcu var. Borcun balans dəyərinə nisbəti kapitalın 225%-ni təşkil edir. Şirkətin borc səviyyəsinə görə reytinq çox pis, -2 bal. Şirkətin birja dəyərinin mənfəətinə balansı sıfırdır. Alt kateqoriya üçün orta hesabla 0 ilə. Alt kateqoriyadakı şirkətlərlə müqayisədə səhm qiymətinin mənfəətə nisbətinin qiymətləndirilməsi çox pis, -2 bal. Son 12 ayda mənfəət -190 milyon dollar olub. Növbəti 12 ay üçün proqnozlaşdırılan mənfəət məlum deyil. Bu, şirkətin perspektivləri üçün mənfidir. Gözlənilən gələcək mənfəət göstəricilərinin alt kateqoriya ilə müqayisədə qiymətləndirilməsi pis, -1 bal. Şirkətin qiymətinin gəlirə nisbəti sıfırdır. Alt kateqoriya üzrə orta göstərici 15,3-dür ki, bu da alt kateqoriyadan xeyli pisdir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bazar qiymətinin gəlir göstəricisine qiymətləndirilməsi pis, -1 bal. Son 12 ayda gəlir 0 milyon dollar olub. Gələcək 12 ay üçün proqnozlaşdırılan gəlir məlum deyil. Və bu, şirkətin qiyməti üçün çox pisdir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə proqnozlaşdırılan gələcək gəlirin qiymətləndirilməsi pis, -1 bal. Marja 0%dir. Alt kateqoriya üzrə orta göstərici -59,8%dir.
Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 59,8% təşkil edir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə satış marjasının qiymətləndirilməsi yaxşı 0,5 bal. Alt kateqoriyada işçilərin sayı baxımından şirkətin payı 1,433% təşkil edir. Bu, bazar kapitallaşma payından 76% çoxdur. Bu fakt şirkətin cari bazar qiyməti arasında uyğunsuzluğu əks etdirir. Bu vaxt, yəqin ki, qiymətləndirməyə doğru. Təşkilatın hər bir işçisi üçün kapitalın məbləği $5,881 dollardır. Alt kateqoriyada isə $10,330 dollardır. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 43,1% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bir işçiyə düşən şirkətin bazar kapitalının həcminin qiymətləndirilməsi yaxşı 0,5 bal. Bir işçiyə düşən mənfəətin məbləği -$2,762,300 dollardır. Alt kateqoriya üzrə orta göstərici ilə -$404,300 dollar. Və alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 583% təşkil edir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə şirkət işçisinə düşən mənfəətin qiymətləndirilməsi dözümlü -0,5 bal. Təşkilatın fərdi işçisinə düşən gəlirin payı $0,000 dollardır. Alt kateqoriyaya görə $676,000 dollar. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin fəaliyyəti arasındakı fərq 100%dir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə hər bir şirkət işçisi üçün gəlir payının qiymətləndirilməsi dözümlü -0,5 bal. Qısa müddətli əməliyyatların həcmi 3,1%, alt kateqoriya üzrə orta hesabla 7% təşkil edir. Bu mümkün qısa sıxılma riskinin göstəricisidir. Texniki göstərici RASO 14 şirkət üçün %52 səviyyəsini göstərir. Abivaq ADR. Alt kateqoriyada isə bu səviyyə təxminən 50% təşkil edir. Texniki olaraq alt kateqoriyadakı səhmlərlə təxminən eyni qiymətləndirilir. Abivaq ADR. Şirkətin səhmlərinin hazırki qiyməti təxminən $6,41 dollardır. Şirkətin səhmləri üçün konsensus qiymət hədəfi təxminən $32,49 dollardır. Cari təxminlə konsensus proqnozu arasındakı fərq təxminən 407%dir. Sifariş cədvəlinə baxaq, o hamı üçün əlçatandır. Link bərkidilmiş şərhdədir. Sifariş cədvəlində məlumat və arayış qiymətləndirmə sistemi tərəfindən müəyyən bir mövsümdə açıq şəkildə qəbul edilmiş bütün qərarlar var. Guru Markets. Sifariş cədvəlinə giriş tamamilə pulsuzdur və açıqdır. Link bağlanmış şərhdə. Şirkətin təhlili əsasında Abivaq ADR. Məlumat qiymətləndirmə sistemi Guru Markets qərar qəbul edilir. Səhm üçün $6,4 qiymətə satmaq üçün sifariş açın. Sifariş açıqdır, çünki şirkət kifayət qədər aşağı qiymətə malikdir. Şirkətin qiymətləndirilməsi qiymətləndirmə metodlarına, AKİMin indeksinə əsaslanır. Mənfəət götürmək 5,36 səviyyəsində müəyyən edilmişdir. Stop loss 7,44 səviyyəsində müəyyən edilib. Sifarişin mənfəət götürmək və ya zərəri dayandırmaq yolu ilə bağlanmadığı halda. Bu halda sifariş 18 may 2025-ci il tarixində keçirilən ticarət sessiyasının nəticələrinə əsasən avtomatik bağlanır. Və ya bu tarixdən əvvəlki son ticarət günündə. Ticker, RGHI, əsas alış sifarişidir. Əsas sövdələşmənin videosu artıq bu kanalda yayımlanıb. Sifarişlərdən birini bağlayarkən əsas və ya balanslaşdırma. Əks sifariş avtomatik olaraq müəyyən edilir. Bu videoya baxdığınız və informasiya sistemindən istifadə etdiyiniz üçün hamınıza çox sağ olun. Guru Markets. Siz həqiqətən dünyanın ən gözəl tamaşaçısınız.